Mən Məmmədov Tofiq Oğuzoğlu, Astara rayonu Arkivan qəsəbə sakini 1992-ci il təvəllüdü avqustun 14-də anadan olmuşam. Özüm belə Bakıda 9 il olduğuna baxmayan hal-hazırda 4 ildir inşaatçılarda alveriqəm, küçə ticarəti. Ona görə ki, ailə vəziyyəti ağır olduğuna görə, evdə 8 nəfər ailə birbaşa mənə baxdığına görə, onu hətta bu məsələni canav prezidenti özü də şəxsən bilir. Bizə müraciət etmişsiniz, nə baş veribdir? Sizə müraciət etməyindən səbəb olduğuna görə, ayın 9-u, oktyabrın 9-u, saat 11-12 radələrində evdən gəlmişdim, malları yığmışdım ərəbəyə. Səhər-səhər evdə yemək yemirəm, çıxıram, girdim şiniyat evinə. Bir dənə istəkən kofi getirdim şiniyatına çalışdım. Gördüm ki, rəisin, baş idaranın rəisin şoförü, baş idaranın da rəisi Əliyəsanovun yeznəsidir. Həm də Mehbalanın oğludur. Mehbala, Səddam Mehbalanın deputatı, Milliyyət Vəkilinin deputatın oğludur. Onun o şoförü gəldi, mənim malımı təkan verdi, mənim malımı itələdi, töküldü yerəm. Mən də gəldim, ona dedim ki, ay Cavid mənim, sən mənim malımı niyə dağıtırsan? Küçə ticarəti deyirsənizə, ailə vəziyyətim ağırdır. Evdə 8 nəfər ailə başçısı mənə baxır. Sən mənim malımı niyə baxırsan, dağıtırsan? Dağıtmasan Allah xeyir versin. İndi mən də zəncirəm, razımı təşkilatlara, obisilə. İndi sizə mən deyim, qanundur, küçə ticarəti deyim. İndi mən də bu küçə ticarətinə ayır. İndi mən də deyəm ki, qanun nədir? Bu gördü ki, mən buna deyirəm ki, qanun şəkildə şeyirəm. Bu zəncirədi pospatol xidmətinə. İki dənə pospatol xidməti gəldi, məni mindidirə, apadırə 29-cu bölməyə. Niyə apadırlar? Gəl, polisə mən müdaxilə eləmişəm 535-ci maddəsi ilə. Gəl, polisə müqavimət göstərmişsən. Müqavimət göstərmişəm. Gəl, burada polisəyi təqqir eləmişəm, dövləti təqqir eləmişəm, dövlətin əlinə çəkmişəm. O sahibəcəyə məni apadırə 29-cu bölməyə. Baş idaranın rəisi Mavini Cəmil Məlim. O başda o kəs qövbə Qafqaz mənim. Bütün hamısı tökülüşdürə ki, bu adamı soğuka göndərir. Dayı 29-un bölmənin rəisi Mavini, Basim Məlim. Hamısı tökülüşdürə ki, bu adamı soğuka göndərir. Mən də ona dedim ki, küçə ticarəti edirsə, gəl, 81 mənə qanun təkimi, 81 mənə cərimə eləməksə. İndiyə qədər də mənim burada cərimə olmamışam. Qanunda, konstitusiyada var ki, gəl, qanun kəsimdəsə, məni cərimə eləməksə. Bu dedi ki, yox, soğuka göndərməyəsən. Bu da bir dənə meydana, bir dənə şey çıxır ki, mən siyasi fəaliyyətim olduğuna görə, mən özüm müxalifətçi olduğuna görə, cəfəçi olduğuna görə, keçən ayın 18-dən, sentyabrın 18-dən bir günə qədər təzyiqin altındayam. Ona görə ki, nə üçün? Ona görə ki, mitingə getməyinə görə, miting fəaliyyəti olduğuna görə, qanun şəkildə də mitingə icazə verir. Əgər mitingə icazə vermirəsə, onda Hacı Bala Məlim niyə mitingə icazə verir? Ona görə ayın 18-də də indiyə qədər konkret istəyir ki, məni sındırsınlar. Faktiki olaraq bu küçə ticarətidir. Küçə ticarəti olsa gəlməz heç bir adi daxil işlər naziri, Ramil Osobov, hansı rəisin şoförünə tapşırıb ki, qıracaq telefonmada sən get vətəndaşın malını dağıt, üstəlikdir ki, əcəb eləmişəm. Nədir, mənim pulum yoxdur, mən 70 manat verə bilmirəm. Sən Akçıçayın yanında falan yerdə maşın qoymuşsan, günə 70 manat pul alırsan. Acaq qanun varsa 24 dənə metro var Bakı şəhərində. 24 dənə metronu, 15 dənə metro. Hamısı istansiyada, hamısı küçə ticarətidir. Bunu yığışdıra bilən Azərbaycanda bir dənə fərqibaşı iş yeri yoxdur. Azərbaycanda fərqibaşı bir dənə yer yoxdur ki, tikinti yoxdur ki, cavanla gəsin eləsin. Azərbaycan o gündədir ki, andısın ola. Cavan gəncərə özünü kim intihar edir, kim Azərbaycandan imtina edir. 3 gün bundan qabaq Masallı rayon deputatı öz açıqlamasını APA-ya məlumat vermişdi. Masallıda 6 ay ərzində 150 faiz gənc ailə hamısı çıxıb Rusiyaya gedib. Ona görə ki, qardaş açıq-aşkardır ki, Azərbaycanda söz azadlığı yoxdur.
söz demə qatiyyəsi yoxdu. Söz bir-iki dənə meydan təvi var idi. O ayda hamısı sıradan çıxırdı. O adam da bir kanal 13 var idi. Kanal üçün rəhbəri Əziz Oğulcu özün çox gözəl adamdır. 5-4 dəfə o vaxtı çəkmiş energetiya naziri, indi rəhmətə gedir. Çəkmiş energetiya naziri, mənim ışığımı kəsmişdilər, mən də getmişdim o da, ayıya vəzəkim ağırdığına görə, özüm həmin vaxtı küçərədə dayanırdı. Əziz Oğuz o adamdır ki, o şəxs idi ki, indiyə qədər mən özüm o verişdə 8 dəfə çıxış yəmişəm, 8 dəfə o adam öz cibində əlindən nə gəlib, gedib mən ki, çörə gəlib, gedib mən ki, obusi alıb, o adamı şərləməyle içəri basıbıra. Ona deyirək ki, sən xarici qüvvələrdənsən, pul alırsan. Faktiki olaraq, bura əgər öz daxilini araşdırsan, buranın daxilini çoxu, hamısı xarici qüvvələrdə villaları var, mənləri var, maşınları var, buranın oğulları hamısı xarici qüvvələrdə kef edir. Ancaq hansı söz azadlığı varsa, o bir dənə axıncı kanal Turan agenti var idi, onu da sındırdılar. Dayı Azərbaycanda söz azadlığı yoxdur. O Siyavuş Novuzu deyir, obusu deyir, Azərbaycanda söz azadlığı yox, qardaş konkret olaraq söz azadlığı yox. Sən belə təsvirə, Azərbaycanda 42 adam işləsə, pensiya alsa, anamdan götürəm, 180 manat, 190 manat pul alır. Dünən bir dənə İranlı gəldi, dedi, bizdə 30 il işləsə, 30 il, 500 dolar pul alırlar. İndi sən təsvirə ki, Azərbaycan nə qədər geridə qalmış yerdir. Tofiq bəy, sizi bölmədə sizlə danışıqlar aparırlar və sizi polisə müqavimət maddəsində ittiham ediblər. İş məhkəməyə göndərildimi? Məni apardıqan məhkəməyə, Yasama rayon məhkəməsinə. Yasama rayon məhkəməsi mənə dedi ki, sənə sud qarıq verin, səni cərimə verin. Mən də dedim ki, ürəyin necə keçir, elə elə. O gedib müşahidəyə çıxdı, mən 200 manat cərimə verdi. Mən də indi hal-hazırda bu işi vermişəm öz vəkilimə, Əsəbəli bəyəm. Əsəbəli Mustafayı? Bəli, vermişəm o işi ona, indi axşam çağı da şəxsiyyət vəsiqənin də kopyasını ona verəm, o indi iş apiyyəsən məhkəməsində göndərəm. Ona görə ki, haqsız yerində məni malumi, həm cəmiyyətin içində, cavanların içində məni təqqirləmə, həm məni malumi dağıtma, həm də sabahsı da günü də məni görüb, cürə-cürə məni müslümə gəlmə. Bu özün nə deməkdir, özün əgər başa düşən adam bunu yaxşı başa düşər ki, bu demən nədir? Ona görə ki, əgər cənab prezidentimiz özü dəfələrlə çıxışlarında deyib, nazirlər kabinetdə deyib, Milli Məclisdə dəfələrlə çıxışlarında deyib ki, heç bir dövlət işçisinə, dövlət məmuruna hüquq verilmir ki, vətəndaşı təqqirləmə və ancaq bu cənab prezidentin çıxışı ya onun üstü üstündə qalır. Heç kim onun çıxışına əhəmiyyət vermir.